videoya keçməzdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da videonu bəyənmək saniyələr alır. Şərhdə öz fikirlərinizi yazın. Lavrov Mirzoyan görüşündə diqqət çəkən əsas məqamlar birgə mətbuat konfransında Rusiya Xarici İşlər Nazirliyi başçısının erməni diversantlarla bağlı açıqlaması və Ermənistan Xarici İşlər Nazirliyi rəhbərinin. Dəfələrlə Qarabağın statusu məsələsinin qaldırmasına baxmayaraq Lavrovun bir dəfə də olsun status məsələsinə toxunmaması idi. O bildirib ki, rəsmi Moskva yaxşı başa düşür ki, Azərbaycan güc yolu ilə özü torpaqlarını işğaldan azad edib və Qarabağın status məsələsini bir dəfəlik gündəmdən çıxarıb. Rusiya Xarici İşlər Nazirliyi başçısı erməni tərəfinin uzun müddəti ki, daim gündəmdə saxlamağa çalışdığı Azərbaycanda saxlanılan erməni diversantların geri qaytarılması Azərbaycanın güya 10 noyabr 3 tərəfli bəyanatının əsirlərin dəyişdirilməsi ilə bağlı 8-ci bəndini yerinə yetirməməsi ilə bağlı erməni nümayəndəsinin sualına cavabı ilə erməni tərəfində soyuq duş effekti yaratmış oldu. Lavrov, əgər dəqiq olsaq 9 noyabr bəyanatında qeyd olunan hərbi əsirlər həmin vaxta qədər əsir götürülənlərdir. Azərbaycandakı erməni hərbçilər isə 9 noyabr bəyanatından sonra noyabrın sonunda saxlanılıblar. Deməklə, Paşinyanın parlamentdən Xarici İşlər Nazirliyinə transfer etdiyi Ararat Mirzoyanın Azərbaycanı qeyri-konstruktivlikdə itham etməsi iddialarına cavab vermiş oldu. Bu mövzunun Moskvanı bezidirdiyi açıq aydın görünür. Hər gün Rusiya Xarici İşlər Nazirliyinin qarşısında ermənilər hərbi əsirləri azad et şiarı ilə təknəfərlik etiraz aksiyası keçirirlər. Ötən ilin dekabrından bugünə kimi hər gün təknəfərlik etiraz aksiyası davam edir. Bununla belə mətbuat konfransında Lavrov minalanmış ərazilərin xəritəsi məsələsinə ötəri toxunsa da 1-ci Qarabağ müharibəsində itkin düşən azərbaycanlılardan danışmadı. Burada təəccüblü nəsə bir şey yoxdur. Birgə mətbuat konfransı Rusiya-Ermənistan Xarici İşlər Nazirlərinin idi. Lavrov azərbaycanlı həmkarı ilə görüşmürdü ki, həmin tədbirdə o sual səslənsin və ya o mövzuya toxunulmaq şansı olsun. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.